hər 21 günlə bir tibb müəlliməliyik. Biz həkimikdir. Həkim bilirsiniz ki, rüşvət almasa rüşvət almasa dolana bilməyəcək. Həkim deyirsiz siz. Rüşvət almasa dolana bilməyəcək. Ancaq rüşvətlə dolanlar həkimlər. Eləcə də müəllimlər əlavə dərslər keçməsə, onlar da ə, yenə o hə? məni çox çət çətini ilə əgər əlavə dərsləriniz olmasa, nədir məansızlaşır. Yox, mənə müəllimlə məktəblə işləmərəm. İşləmə fikrim də yoxdur. Mən ancaq evdə uşaqlara dərs deyirəm, bəssa. Kiçicik olaraq edirəm belə deyək. Amma bir müəllimin maaşı 350 manatda məsarəti deyir. Hə, yəni elə. Ən uzağıla 400 manat olsun. Amma mən bu işdə evdən oturaraqdan, bax bu gün mən istəsəm bura gəlməzdim. Bu mənim şəxsi işimdir, şəxsi. Sahibkar kimi burada işləyirəm. Vaxt istəsəm ofisə getmərəm. Evdən öz işimi apararam telefon vasitəsilə və hər ilin bir günə 1200 1300 manata qədər maşallah. Mənə indi gəlir ki, bir e, belə deyək də, təhsilim üzə işləmirəm, evdar xanım edirəm. E, və evdar xanım kimi mən bu işi öyrənib e, həyata keçirirəm və hər ilin bir günündən 1250 manatdan 1300 manata qədər maşallah. Onda bərəkət olur. Və bu işi, bu biznes karyera yönüdə işini bir çox xanımlara övqdürəm. Buna görə öyrətdiyimə görə də öyrədirəm onlara da pul qazandırıram və buna görə də şirkət mənim mükafatlandırır. Hindiyana kimi komandamsız bir çox xanımlar var ki, onlara direktor, yetmiş, onlarda 1000 dollar mükafat qazanırlar. Onlar da hər 21 gündən bir maaş alırlar və bu minvallarla biz işimizi həyata keçiririk ə e, yaxşı yaxşıyırıq şükürələr həmən şükür. Allah, mən e, mən inanılır ki belə bir şəxtarsı edim dövlətdə çox çətin deyil də tapacaqsan. Kimdən isə aslı qalacaqsan, kim səfalan saxta işə gəlməsə, falan saxta işdən getməsən, e, yəni öz kriteriyalar olacaqdı ki, mənə mən də onu sevirəm.